Balakən şəhərinin Müslüm Maqomayev küçəsində həyət yanı yaşayış evi satışa çıxarılır. Ev Müslüm Maqomayev küçəsində yerləşir. Yəni qlavni yoldan, trassadan təxminən 600-700 metr içəri bir məsafədədir gördüyümüz ev. Həyətin girəcəyində dəmir turbalardan quraşdırılmış üzüm tağıdır. Evin arxa tərəfində navesdir, açıq naves. Cürbəcür bar verən hər cür ağaçlardan gördüyümüz kimi mövcuddur. Həyətin baş tərəfində mal damıdır. Mal damından əlavə gördüyümüz ağarot yeridir. Ağarotun baş tərəfində fındıq tomalarıdır. Kubik daşdan tikilmiş ehtiyat sövzəsi. Torpaq səviyyəsindən 3 pilləkən hündürdə tikilmişdir. Prixoj da deməli, girəcəyin sol tərəfində tulpandır, baş tərəfində hamamıdır, ayaq yolsudur, təmirlidir. Evin girəcəyində iri geniş qonaq otağı. Evin girəcəyinin sol tərəfində mətbəxdir. Mətbəx mebeli evdə qalacaq. Dörd otaqdan ibarətdir. Qonaq otağından əlavə 3 dənə yataq otağıdır. Gördüyümüz bu yataq otağı çox genişdir. Yan yana 2 satışa çıxarılıbdır. Gördüyünüz evdən əlavə keçirik. İkinci evə. İkinci evə sizləri tanış edim. Yəni yolu birbaşa asfalt yola çıxır. Bu gördüyünüz evdir. Bu ikinci evdir. Yəni ikisini bərabər satırlar. Obşinizdə faktisiz ki, torpağı 25 sotdur. Kupçada 12 sot qeyd olunmuşdur. Bu hissədə də gördüyünüz kimi fındıq bağıdır. Arxa tərəfdə bir yad fındıq ağaçları əkilmişdir. Yan tərəfdə yenə fındıq tomalarıdır. 30 tomaya yaxın fındıq ağaçları var. Gördüyünüz bu evdə yeni tikilmiş evdir. Kubik daşdan tikilib. Torpaq səviyyəsindən 4 kubik hündürdə tikilibdir. Girəcəyin sol tərəfində hamam ayaqyolu kimi nəzərdə tutulmuşdur, yeri betondur. Şikaturka olunubdur barları, yerə beton dökülüb. Dörd otaqdan ibarətdir.
suyu, qazı, işığı, internet xətti, yəni hamısı işlək haldadır. Gördüyünüz kimi iki ev satışa çıxarılır. Evlərin qiyməti ofisində 80 min manata təklif olunur. Qubçalıdır. Real alıq şərti ilə yaxınlaşsanız qiymətdə endirim olacaqdır.